Ukraynanın daha bir şəhəri Rusiya ordusunun nəzarətinə keçib. Lugansk vilayətinin hərbi administrasiyasının rəhbəri Sergey Qaydai bildirib ki, Rusiya hərbçiləri Popasna şəhərini bütövlükdə əhatəyə alıb. Onun sözlərinə görə, Ukrayna ordusu dağıdılmış Popasna şəhərindən biraz geri, əvvəlcə hazırlanmış, möhkəmləndirilmiş mövqeylərə çəkilib. Hazırda Severodonetsk, Vayvodovka, həmçinin Taşkovka, Katerinovka, Belgorovka'da Popasniya və Zalatoya yaşayış məntəqələri istiqamətində ağır döyüşlər gedir. Lugansk vilayətinin bütün yaşayış məntəqələri qaynar nöqtələr hesab edilir. Qoşunlarımız Popasniyadan geri çəkildi. Sakinlər çətin vəziyyətdədilər. Onlar dərhal təxliyə edilməlidirlər. Ruslar 9 maya qədər Lugansk vilayətini tamamilə ələ keçirməyi planlaşdırırlar. Qeyd edək ki, Rusiya ordusunun Belogorovka şəhərində yerləşən məktəbə atdığı bomba nəticəsində 60 nəfər həlak olub. Sergey Qaydai əlavə edib ki, yeni mərmilərin düşməsi təhlükəsi səbəbindən xilas edicilər gecə saatlarında işləyə bilməyiblər. Buna baxmayaraq, dağıntılar altında qalan 27 nəfəri xilas etmək mümkün olub.